Çərşənbə günü Rəcəb Tayyip Erdoğan parlamentə Suriyanın şimalındakı teröristlərə qarşı hücum hazırlıqlarının tamamlandığını söyləyib. O, Kürdlərin və Ankaranın Kürd terör təşkilatı PKK ilə əlaqəsi olduğunu düşündüyü IŞİD-i hədəf alınacağını bildirib. Və bizim bu noktada asla taviz verməmiz mümkün deyil və Suriyədəki terör koridoru içərisində yer alanlar... Erdoğan Bolton'un Suriyadakı ABŞ əskərlərinin Suriyadan çəkilməsinin Türkiyənin Kürdlərə hücum etməməsi vədi ilə əlaqəli olduğu fikrini rədd edib. Biz Sayın Trump'la bu net anlaşmaya varmış olmamıza rağmen yönetimin farklı kademelerinden farklı sesler gelmeye başladı. Bununla birlikte Sayın Trump'ın Suriye konusuna bakış açısı. ABŞ Türkiyənin etirazına baxmayaraq Kürdlərin IŞİD-ə qarşı hücumunu dəstəkləyib. ABŞ-ın geri çəkilməsi Suriyadakı kürdləri qorunmadan kənar qoyur. Rusiya hərbi qüvvələri tərəfindən dəstəklənən Suriya hökuməti münaqişədə digər tərəflərdən yardım almaq üçün çaşqınlıq içərisindədirlər. İsrail də bölgədə İranın nüfuzunun artacağı barədə xəbərdarlıq edib. İordaniya paytaxtına çərşənbə axşamı səfər edən ABŞ dövlət katibi Mike Pompeo'nun sözlərinə görə İran İslam dövləti qədər Suriyaya təhlükə yaradır. Söhbət region üçün ən böyük təhlükənin Daesh və İslamçı inqilabdan gəldiyini anlamaqdan gedir. Pompeo'nun sözlərinə görə, Trump'ın Suriyadakı qoşunları çıxarmaq qərarı Suriyadakı teröristləri məğlub etmək cəhdlərinə təsir etməyəcək. Tənqidlərlə qarşılaşan Trump, əskərlərin çəkilməsinin müddətinin bildirməyərək, hadisənin doğru tempdə həyata keçiriləcəyini söyləyib. Türkiyə prezidentinin sözçüsü çərşənbə axşamı bu barədə daha ətraflı məlumat verib. 60 ila 100 gün civarındaydı. Ve şimdi bir 120 gün telaffuz ediliyor. Bu da yaklaşık 4 ay zaten. Dolayısıyla orada böyle bir bilinçli bir geciktirme. Türkiye ABŞ'ın Suriye'den koşullarının çıkarılmasından sonra silahlarını toplayıp toplamayacak ve ABŞ'ın oradaki bazılarıyla ne edileceğini bilmek istediğini bildirip.